Əziz Nesin, abidəsi qoyulan milçək. Milçəklər arasındakı bu hadisə o böyük şəhərin yüksək binaların çox sıx olduğu hissəsində baş verib. Orada çox mərtəbəli yaşayış binası vardı. Binanın ən üst mərtəbəsi günəşin çox az düşdüyü evdi. Evin yarısı torpağın altındaydı. Dar küçənin hər iki tərəfindəki çox hündür binalar zirzəmidəki evə günəş şüalarının düşməsinə mane olurdu. Sübh çağı ev gec çıxlanır, axşamlarsa qaranlıq tez çökürdü. Evdə 3 nəfərlik ailə yaşayırdı. Ana, ata və oğul. Ana ilə ata işləyirdi. Oğulsa orta məktəbə yeni başlamışdı. Danışacağımız hadisənin baş verdiyi gün ata və ana hələ işdən qayıtmamışdılar. Oğul da məktəbdən gəlib dərslərini hazırlamış, yorulmuşdu. Dərs kitabını masanın üstündə açıq qoyub valideynləri gəlinə dək oyun oynamaq üçün bayıra çıxmışdı. Evdə adam yoxdu. Təkcə qara milçəklər vardı. Hələ axşam çağı olsa da bayırda hava aydınlıq, evin içi yarı qaranlıqdı. Məlum olduğu kimi milçəklər qaranlıqda uça bilmirlər. Hava işıqlanana dək yaxud evdə işıq yanana dək olduqları yerdə qalırlar. Ev yarı qaranlıq olduğuna görə içəridəki milçəklər də uça bilmirdilər. Ancaq bir gənc milçək bayırdakı işığa çıxmaq üçün dayanmadan uçur, pəncərə şüşəsinə çırpılır, şüşənin o tayına keçmək üçün çalışırdı. Şüşəyə çırpılmaqdan bezmirdi. İstəyi güclüydü milçəyin. Uçub-uçub pəncərəyə çırpılır, şüşənin üstündə gəzişir, yol axtarır, necə çölə çıxıb aydınlığa qovuşa biləcəyini araşdırırdı. O biri milçəklər yaşlı, bilikli, təcrübəli milçəklərdi. İşi gücü şüşəyə çırpılmaq olan milçəyə boş-boşuna əlləşmə, çıxa bilməzsən deyirdilər. Gənc milçəkdə bu qaranlıq yerdə həbs olub qala bilmərəm. Baxın, o tərəf işıqlıqdır, mən də işıqlığa çıxmaq istəyirəm deyirdi. Ağsaqqal milçəklərdən biri dedi. Hələ də dəqiqə başı çırpıldığın şeyin nə olduğunu alamamsan, o şüşədir. Şəffaf olduğundan bu tərəfindən o tərəfi görünür. Ona görə də sənin kimi gənc milçəklər onu yox sayıb, hey çırpılırlar. Gənc milçək yaşlılara belə cavab verdi. Əvvəllər doğrudan da şüşənin nə olduğunu bilmirdim. Amma başımı vura-vura, qanadlarımı çırpa-çırpa onun nə olduğunu öyrənmişəm. Bunu deyərək havada bir neçə dövrə vurub, sürət yığdı. Ox kimi süzüb, yenə pəncərə şüşəsinə çırpıldı. Yenə ağsaqqallardan biri dilləndi. Bəs şüşənin nə olduğunu bilirsənsə, niyə hey özünü ona çırpırsan? Onsuz da şüşəni deşib çıxa bilməzsən, boş yerə özünü yorursan. Başqa milçəklər də gənc milçəyə şüşəni deşib bilməyəcəyini başa salmağa çalışdılar. Özünə zülm verirsən, bəsdir çırpıldın. Axırı bir yerini şikəst edəcəksən. Gəlsən də bizim kimi başına aşağı sal, buralarda bəyəndiyin yerə qon, dincəl sübhədək. Gənc milçək yenə də köl ışıqlı ikən bu qaranlıqda qala bilmərəm, dedi. Yaşlılardan biri dedi. Onsuz da gecə hər tərəf qaranlıqlaşanda qaranlıqda qalacaqsan. Elədir, hər yeri qaranlıqlaşanda umacağımız başqa nəsə qalmaz. Amma indi aydınlıqdır. Bunu dedikdən sonra bəlkə 100-cü dəfə var gücü ilə özünü şüşəyə çırptı. Yaşlı milçəklərdən bu vaxta dək söhbətə heç qarışmayanı gənc milçəyə. Sənə yazığım gəlir, dedi. Şüşənin o tayına keçə bilməyəcəyini bilə-bilə niyə özünü ona çırpıb həlak edirsən? Amma ümidim var, dedi. Mənimki ümiddir. Bayırda aydınlıq olduqca ümidim sönməz. Axı şüşəni o tərəfə keçə bilməzsən, bu qeyri-mümkündür. Bilirəm, qeyri-mümkündür, amma bir yolunu tapıb keçsəm, ağsaqqallardan biri əsəbləşib bağırdı. Mümkün deyil, sarsaq. Elədirsə, işıq niyə keçə bilir şüşədən? Sərsəm, sən milçəksən, işıq deyilsən ki, yoxsa özünü işıq zənnedirsən, axmaq. Başqa bir çox bilmiş milçək danışdı. İşıq şüşədən keçər, lakin səs keçə bilməz. Gənc milçək ayağını dirədi. Olsun, mən yenə də aydınlığa getməyi sınayacam. Bunu deyib şüşəyə elə çırpıldı, zərbənin gücündən
pəncərənin alt çərçivəsinə düşdü. Orada nam-nazik ayaqları ilə gövdəsini ovuşdurub, qanadlarını düzəldərək özünə gəldi. Sonra uçdu. Uçdu, yenə sürətlə şüşəyə dəydi. Bir ağsaqqal milçək dilləndi. Axırıncı dəfə deyirəm, bayıra çıxa bilməzsən. Boş-boşuna özünü zədələmə, incitmə. Gənc milçək, güya siz bayıra çıxmağa çalışmayıb, burada nə edirsiniz? Heç nə. Qonduğunuz yerdə mürgü döyüb durursunuz. Sizin kimi mürgüləməkdənsə, çıxış yolu tapmaq üçün ümidlə çırpınıram. Mürgüləməkdən qat-qat yaxşıdır. Qarışmayın işimə. Yaşlı milçəklər bu dikbaş, anlamaz gəncə öyüd verməkdən vazgeçdilər. Çünki nə desələr də bu dikbaş anlamayacaqdı. Bəziləri bu gəncin sarsaq dəli olduğunu düşünürdü. Getsin, nə qədər istəyir başını vursun bərk şüşəyə. Necə olsa, birazdan bayır da qaranlıqlaşacaq, o da bir yerə qonub, uçmaq üçün səhərin açılmağını gözləyəcəkdi. Gənc, cəsur və ümidli milçək dayanmadan pəncərənin o tərəfindəki aydınlığa çıxmağın yolunu axtarırdı. Heç usanmır, ümidsizliyə qapılmırdı. Təsadüfən, evin uşağının az əvvəl dərs hazırladığı masaya qondu. Oğlanın kitabı açıq şəkildə masanın üstündə idi. Gənc milçək hər şeyi öyrənməyə çox həvəsli olduğu üçün oxumağı da öyrənmişdi. Açıq qalan səhifəni oxumağa başladı. Həmin səhifədə işıqdan danışılır, işıq barədə məlumat verilirdi. Məlumatlar çox əyləncəli şəkildə yazılmışdı. Məsələn, belə hissə vardı. Bir pişiyin quyruğuna tənəkə qab bağlansa, pişik quyruğuna bağlanan qabın gürültüsündən qorxub, o səsdən qurtulmaq üçün var gücü ilə qaçmağa başlayar. Bu pişik dəydiyi pəncərə şüşəsini qırmadan pəncərənin o tərəfinə keçmək üçün nə etməlidir? O səhifədə bu sualın cavabı da vardı. Cavab belə idi. Pişik sürətlə qaça-qaça, sürəti işıq sürətinə çatsa, o zaman şüşəni qırmadan o tərəfə keçə bilər. İşıq saniyədə 300 min kilometr sürətlə getdiyindən bunu bacarır. Amma pişiyin şüşəni qırmadan o tərəfə keçə bilməsi mümkün deyil. Çünki işıq sürəti ilə qaça bilməz. Bu sadəcə fərziyyədir. Gənc milçək bu qəribə məlumatı öyrəndikdə çox sevindi. Demək, işıq sürəti ilə uça bilsə, şüşənin o tərəfinə keçə bilər. İndi də bunu sınamağa girişdi. Sürətini artıra bilmək üçün geriyə, düz qarşı divara qədər çəkilir, oradan uçub özünü şüşəyə vururdu. O tərəfə keçməyincə sürətin yetmədiyini anlayırdı. Bu dəfə özünü daha sürətlə şüşəyə vururdu. Bu sürətli vuruşları çox sınaqdan keçirdi. Bir uçuşunda o qədər sürətli uçmuş, elə möhkəm çırpılmışdı ki, şüşədə yaslanıb qalmışdı. Bütün gövdəsi əzilmiş, dərisi parçalanıb deşilmişdi. Gənc milçək axır ki, ölmüşdü. Otaqdakı milçəklər gənc milçəyin cəsədinin ətrafında toplandılar. Ağlamağa başladılar. O günədək çox milçəyin ölməyini görmüşdülər. Amma heç birinə bu gənc milçəyə üzüldükləri qədər üzülməmişdilər. Heç biri üçün göz yaşı tökməmişdilər. Bu milçək başqaydı. Milçəklər gənc milçəyin cəsədi ətrafında nitqlər söylədilər. O milçəklərin lideri idi. Hamımız üçün çıxış yolu axtarırdı. Ümid rəmzi idi. Bizə görə canını verdi. Mümkünsüzü mümkün etmək üçün öldü. Səni heç zaman unutmayacağıq. Milçəklərin tarixində qızıl səhifəyə keçəcəksən. Mübarizəm tarixə qızıl hərflərlə yazılacaq. Milçəklər ağlaşır, gənc milçəyin cəsədi ətrafında sayğı duruşuna dayanırdılar. Oradakılardan ən yaşlısı və savadlısı. Bu qəhrəman milçəyin şüşənin üstündəki cəsədi onun abidəsi kimi burada qalsın. Çünki o, aydınlığa çıxmaq üçün canını verdi, dedi. Başqa ağsaqqal da şüşədəki milçək ölüsünün abidə kimi qalmasını bəyəndi. Çünki birazdan milçək yapışdığı şüşədə quruyub qalacaq, əla abidə olacaqdı. Ən yaşlı milçək dilləndi. Burada sonsuza dək yaşayacaq. Milçəklər onu heç zaman unutmayacaqlar. Artıq bayırda da hava qaralmışdı. Gecə olmuşdu. Bu səbəbdən milçəklər olduqları yerdə qaldılar. Birazdan işdən qayıdan ana otağa girdi. Otağın işığını yandırdı. Sonra pəncərənin pərdəsini çəkməyə gedəndə şüşədəki milçək ölüsünü gördü. Bez ilə o yeri sildi. İndi şüşədə milçəyin ölüsü də qalmamışdı. Qoca milçək haqlıydı. Gənc milçəyin abidəsi sonsuza dək qalmışdı. Çünki
Sonsuzluq məxluqata görə dəyişir. Kəpənək üçün 3 saatdırsa, insan üçün 30 min ildir. Milçək üçün də olsa-olsa bir neçə saat olar. Abidəsi qoyulan gənc milçək milçəklərin tarixinə qəhrəman olaraq keçdi. Bəzi milçəklər onun mümkün olmayanı sınamaq ucbatından öldüyünə görə axmaq ya da dəli olduğunu söyləməkdədirlər. Görəsən, hansı doğrudur? Buna milçəklər özləri, hərəsi öz anlayışına görə qərar verirlər. Bugün hələ də şüşələrə çırpılıb o taydakı aydınlığa qovuşmaq üçün əlləşən, uğrunda can verən milçəklər də bunun axmaqlıq olduğunu düşünüb qonduqları o qaranlıq yerdə mürgüləyən milçəklər də var. Hansının yolunu seçmək lazım olduğunu hər milçək özü bilər. Ancaq bu da həqiqətdir ki, tarixdə qaranlıqda mürgülədiyi üçün milçəyə abidə qoyulduğu yazılmayıb.